paltarlarını daha şiddetli təsir etmesi için bədəninə su töküb xüsusi qurğu vasitəsilə müqavimətini naqillərin sinəsinə vermiş, uzun müddət bu prosesi təkrarlamışlar. Yəni top veriblər bədənlərinə, çırpaq bədənlərinə su tökərək, tam çırpaq soyundurub bədənlərinə top vermişlər xüsusi alətlə. Əskərlərimizin üzərinə su tökərək, onlara çılpaq şəkildə elektrik cərəyanı verilib. Bunu Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov Tərtər hadisələri zamanı istintaqda əskərlərə verilən işgəncə faktlarından danışarkən deyib. Namizəd Səfərov belə işgəncələrin heç faşistlərin də ağlına gələ bilməyəcəyini deyərək, tükürpədən faktları müsahibə zamanı həmin işin məhkəmə sənədlərindən oxuyub. Mən sizə həmin hökmdən qısa bir hissəni oxuyum. Baxın, görün orada sizin mənim bilmədiyiniz işgəncə növləri var. Heç ağlımıza da gəlmir, heç faşistlərin də ağlına gəlməz ki, bunu bu şəxslər ordumuza qarşı tətbiq ediblər və məqsəd də nə olubdu? Onları törətmədikləri cinayətdə, yəni özlərini güya ki, cəsus kimi düşmənə satdıqlarını boynuna alsınlar. Və ifadələrin əksəriyyətində bu açıq-aşka, yəni bu ifadə deyəndə, baş prokuror, baş hərbi prokurorluq tərəfindən aparılmış cinayətçi və onun dediyi kimi Tərtər hərbi tribunalı tərəfindən, hərbi məhkəməsi tərəfindən təsdiq olunmuş cinayət işində bax göstərilir. Oxuyuram sizə qısada da. Buyurun. Fuad Ağa, yəni təqsirlənən şəxslərin birinin başçıları Fuad Ağayevin qanunsuz göstərilərinə əsasən Nicat Niftaliyev, Allahyar Məmmədəliyev, Zəməddin Əhmədov və Elçin Vəliyev, Zərəsikənlərdən Vasif Salmanovun əynində olan bütün paltarlarını tam soyundurmuş, habidə Alim Şəfiyevin əllərini açıb paltarlarını daha şiddətli təsir etməsi üçün bədəninə su töküb xüsusi qurğu vasitəsilə müqavimətini naqillərin sinəsinə vermiş, uzun müddət bu prosesi təkrarlamışlar. Yəni top veriblər bədənlərinə, çırpaq bədənlərinə su tökərək, tam çırpaq soyundurub bədənlərinə top vermişlər xüsusi alətlə. Bunu yenə deyirəm, mən yox, hökmdən oxuyuram. Bəli. Təksib etdiyindən onu üzü üstə vəziyyətdə yerə uzadıb tərpənməməsinin, müqavimətinin müqavimət göstərə bilməməsi üçün qollarından, ayaqlarından basaraq yanındakı suyun içinə, başını yanındakı suyun içinə salıb bir neçə saniyə saxlamış, nəfəs ala bilmədikdə boğulmasın deyə onların başını sudan çıxarıblar və bu hadisəni bir neçə dəfə davam etdirmişlər. Dəhşət. Namizəd müəllim, yəni bu, bax, iddia göstərirəm, bu baş prokuror tərəfindən təsdiq olunmuş ittihamda əks olunan fiziki zorakılıqlar işgəncə metodlarıdır. Orada dalında, yəni onların o suya xlor qatması, sonra onların əksəriyyətinin gözü bağlı şəkildə istintaq aparılması, istintaq yerinə gözü bağlı gətirilməsi, onların ölümcül halda hərbi demək hospitallara aparılması, orada da onlara heç bir demək səhiyyə xidməti göstərilməməsi, nəticədə onların ehtiyatsızlıq üzündən, yəni bu şəxslərin törətdiyi güya ehtiyatsızlıq üzündən həyatlarını itirməsi nəticəsində gəlir.